Ötən gün akşam saatlarında 55 yaşlı Qəzənfər Babayev Zaqatala şəhəri ərazisindən keçən Tala çayı üzərində inşa edilmiş asma körpüdən yıxılıb. Hadisə zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alan Qəzənfər Babayev Zaqatala rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq Qəzənfər Babayev bugün səhər saatlarında aldığı xəsarətlərdən dünyasını dəyişib. Qeyd edək ki, Qəzənfər Babayev uzun illərdir ki, əsəb xəstəliyindən əziyyət çəkirdi. Faktla bağlı araşdırma aparılır. Fəridə Abüzər, Bakı Xəbər TV, Zaqatala.